Cengiz İbrahimov. Cengiz İbrahimov, talk about method of octane, number increasing of the low quality gasoline. Please. Hürmetli Selvi, hürmetli hemşehriler. Bildiğiniz gibi gaz kondensatı benzinlerinin oktan ederini aşağı olması onun keyfiyetini aşağı salır. Sebebi de odur ki onların tercihinde normal parafin karbonhidratları çok miktarda, bazı hallarda 30%, 40% ve aşağı yukarı olur. Ona göre bu problemleri aradan kaldırmak için həmin benzinlerin tərkibindən normal parafinleri ayırmaq ve onları ya istifadə eləmək normal parafinleri olduğu kimi ya da ki onları izomerləşdirib yenə də benzinin tərkibinə qaytarmaq. Bunun üçün müxtəlif üsullar mövcuddur. Bu üsullardan, yəni bunları ayırmaq üçün normal parafinləri, onlardan biri də adsorpsiya üsulu. Nəyə görə adsorpsiya üsuluna biz üstünlük veririk? Ona görə ki, adsorpsiya üsulu bildiyiniz kimi, kimyasılar bilirlər, daha incə bir üsuldur. Ve o onun köpeğiyle yüksek derecede temizliğe ayırmağa nail olmak mümkündür. Adsorpsiya üsulu da iki üsulla aparılır. Biri periodik adsorpsiya üsuludur, yani absorbent stasyonar bazda istifade olunur. Bir de ki, absorbent hərəkətdən olur, sirkülasiya edir sistemdə və bununla da prosesin kinetikası yanaşılaşır və s. üstünlükləri var. Biz ikinci üsulu, yəni absorbentin sistemdə sirkülasiyası üsulunu seçmişik və onun vasitəsilə, absorbent üsulu ilə normal qaz kondensatı benzinlərindən normal parafinləri C5, C6, C7, pentan, deyilsən, pentan, oktan normal parafinlərinin ayrılması və onu izahirləşdirilib bir də sistemə qaytarılması ilə məşğul olmuş. Gördüyünüz bu ikinci üsul. Yəni, burada normal parafinlərin ayrılması və izomerləşdirilməsi üçün bu qurğudan istifadə etmişik. Burada deməli, bu qurğu iki hissədən ibarətdir. Bir adsorpsiya hissəsi, bir də izomerləşdirmə hissəsi. Adsorpsiya hissəsində deməli, adsorber kromatografiya kalonu, regenerasiya kalonu, soyuducu kalon və pneuma hərəkətə gətirən absorbenti, təmizlənmiş absorbenti pneuma hərəkətə gətirən bu xətt və baxım içələrinə ibarətdir. İzomerləşmə hissəsində isə iki dənə reaktor. Yəni, normal parafinlərin sahibi nasıl olar? Biz dörd normal parafini dediyi sadaladı. Ancaq mən burada misal olaraq ikisinin C5, C6 normal parafinlərinin təqdimini sizin nəzərinizə çatdıracaq. Dördü də yenə də bu prinsipinə həyata keçirir. Bir qədər skemi sadələşdirmək üçün bu yolun deyil. Deməli, bir qədər ətraflı deyim, hansı prinsipinə bu proses gedir. 20 tutumunda benzin fraksiyası aşağı oktanlı, oktanlı 60 olan qaz kondensatlı benzini bu tutumda yerləşdirilir.
buradan bu tutumla, bu tutumla 18 bu kızdırıcı, buharlandırıcı yağ verilir. Burada benzinin temperatürü 105-120 derece temperatürde kızdırılır ve buhar halına getirilir. Buhar halında proses aparılır, absorpsiyon prosesi aparılır. Neye göre? Ona göre ki buhar halında onun sonra disorpsiyası temizlenmesi daha elverişli. Buhar halına geçtikten sonra o bu böyle termen absor verir, aşağı hissesinden absorbere verilir, absorbe kalonuna verilir. Yukarıdan ise kalsi A serdi, yukarıdan aşağı verilir. Neye göre kalsi A? Ona göre ki burada elek efekti. Elek efektine göre biz kalsi A serdi seçmişiz. Yani o beynalfak alemde o pek 5 angstri böyle karşı vatandaşlarımız bilirler. Rusya'da ise karşı aracıdır. Bu eksperimentin alay efektine göre 5 angstrinde onun giriş pencerelerinin ölçüsü. Ona göre o benzin tercihinde olan başka kampanyalar udurulur, absorpsiyon olunur. Udulan ancak normal parafinler özle yan pörtü diyecekler, biraz doğru diyor. Yan pörtü o dahil olabilirler. Yani ona göre kalsiyum serbesti götürmüş. Kalsiyum serbesti temeli kayda kurar. Kalsiyum serbesti ve benzin harları karşı karşıya gelir. Normal parafinler udulur. Temizlenmiş buhar, yani benzin, temiz benzin buhar halinde kondensasyon edilir ve istifadeye gelir. Adsorbent, doymuş adsorbent kromatografya kalonuna doğru hareket edir. Kromatografya kalonunda müxtəlif temperatur şəraiti yaratmaq var. Bu halda, bizim halda iki temperatur şəraiti yaratmaq var. Bir qədər aşağı və bir qədər yuxarı, 250-300 dərəcə temperatur hərtində qaldırmaqla burada biz desorpsiya edirik və desorpsiya olunmuş normal parafinlər, absorbentdən desorpsiya olunmuş normal parafinlər izomerləşmə üçün göndərilir. İzomerləşmə blokuna, izomerləşmə reaktoruna. Və o cürdə C6, C5 və C6 bir qədər yüksək temperaturda desorpsiya olunur bu kromatografiya kalonunun aşağı hissəsində və göndərilir. İkinci izomerləşmə reaktoruna. Sonra absorbent daima sistemdə sirkulyasiya edir. Deməli, təmizlənmiş, desorpsiya olunmuş kalsiyum serbesti regenerasiya kalonuna daxil olur. Burada qalıq, nə qədər qalıq çirklənmiş nə varsa, onlar bir az da yüksək temperaturda, 400 dərəcəyə qədər temperaturda onlar da təmizlənərək tərtəmiz absorbent soyudurmaq üçün, yəni təkrar absorpsiya kalonuna göndəriləcək. Ona görə onun temperaturu 400 dərəcədən 105-120 dərəcəyə qədər salınmalıdır. Bu dərəcəyə qədər su soyudulur və pneuma nəql etmə yolu ilə qaldırılır, bunkerə doldurulur və proses təkrar olur. Bu cür proses davam edir. Beləliklə, izomerləşmə blokunda, indi burada bir qədər buradan aydınlıq gətirək, izomerləşmə reaktorlarında yüksək təzyiq, 35 atmosferə qədər hidrogen şəraiti, yüksək temperatur, 350-400 dərəcəyə qədər temperaturda və palladium tərkibli katalizator köməyi ilə burada izomerləşmə aparılır. Bildiyiniz kimi, normal parafin izomerinin oktan ədədi vardır yüksək. Ona görə o oldu, artıq benzinin bir yaxşı qiymətli komponenti
Genellikle burada bize birleşme gelir ve bu benzinin tekrarına kadar. Ancak burada bir problem var. Hansı şeraiti burada yaradırsa yaradar. Lakin izomerleşme 100% gelir. Orta hesapla 20% kadar normal parafinlerin izomerleşmesi hayata geçmiyor. Yine tekrar edelim, hansı şeraiti yaradırsa yaradar, o mümkün olur. Mümkün olur. Ona göre bu problemi halledemek için bu reaktörlerin çıkımını alınmış izomerlerle birlikte izomerleşmemiş komponent yine de bu tutuma, yani hammal tutumuna kaytarılır. Burada o proses yine de kızdırılarak buhar haline çevrilir. Yani tezeden dinlenen 30% ile birlikte teze hammalda 30% izomerleşmemiş o kalır. O da yine de tekrar adsorpsiyon blokunu adsorbiyeden geçir, burada udulur. Bu yolla resirkülasyon prinsipini tetbik edemeyle neyinki 30% hatta tamamıyla 100% izomerleşme aparmak mümkündür. Bak burada bunu tutsuk edilmek istiyorum. Resirkülasyon, bildiğiniz gibi Azerbaycan'da resirkülasyonun resirkülasyon nezaryasının banisi dünya şöhretli. Bizim alimimiz Murtaza Naveyev, demek ki benim emredelim onu. Onun büyük şikolası vardı ve tüm dünyada onun resirkülasyon nezaryasını resirkülasyon nezaryasının banisi kimi tüm dünyada onu tanırlar. Onun 30'a kadar bu sayede kitapları var, tüm dünyada istifade var. Yani burada da o resirkülasyon nezaryasından istifade ederek hemen o 30% izomerleşmemiş o hissenin tam izomerleşmesi için bak böyle bir şerait yarattı. Böylelikle bak bu yolla benzinin hem oktanede yükseldi 20-25 adet pul diye ki sayıda yükseldi. Hem de miktarı da değişmedi. Çünkü izomerleştirip kaytarıp yeniden benzin tercihine taktı. Böylelikle bak bu yolla biz gaz kondensatı benzinlerinden aşağı oktanlara gaz kondensatı benzinlerinin oktan adedini yükselmeye nail olur. Başka benzin fraksiyonlarında bu yolla hareket etmiyorlar. Burada CB-58 normal parafinlerin ayrılmasına bakmışız. Burada isim gösterelim. İndi görək, bəzi təcrübə göstəricilərin nəticələrini də sizin nəzərinizə çatdırım. Bax, bu slaytda baxdığımız normal parafinlər olardı. 5 və 6, C5-C6 normal parafinlərinin izoterimleri verilmiştir, tercihli göstericileri verilmiştir. Yani ki bunu izah etmeye ihtiyaç yok, izoterim ne olduğunu. Yani berk fazlada, absorbentin berk fazlasında olan katılıkla, buhar fazlada olan katılıkların elangesi gösterir. Yani buhar fazladaki katılık artırıldıkça udulma tercihleri artarsa gelir. Buhar fazlasında normal parafinler ne kadar çok olursa bir o kadar da durma daha yakışı gelir. Neticede tam doyma başlıyor. Bu izoterminde riyazi tersleri sizin hamınızın yakışı bildiğiniz rengür tendiği vasıtasıyla elde geçirilir. Yani bu karışıklar için rengür tendiğidir. Bu tendi vasıtasıyla o tersbir, riyazi tersbir bu növbəti slaytda biz absorbentin çıxımının temperaturdan asılılığını
göstermişik. Temperaturda size yaxşı məlumdur ki, temperatur arttıqca asargentin çıxımı azalır. Yəni gördüyünüz kimi biz bizim prosesimiz 100 dərəcədə gedir. Orada 100 dərəcədə yəni bizim halda ən yaxşı bax bu temperatur bizə əmr verir. Ondan aşağı temperatur daha doğrusu yuxarı temperaturlar onlar əmr vermir nəyə görə? Onlar çünki absorpsiya aşağı temperaturlarda pis gedir, aşağı gedir. Daha aşağı temperaturlarda əlbəttə daha da yüksək absorpsiya daha da yüksək gedir. Ancaq ki biz buxar halında benzin buxar halında istifadə etdiyimizə görə 100 dərəcədən aşağıya salsam. Last one mold. Çoxdur. Bax, bax. One mold. Bir dəyə qalır. Yaxşı, onda test edəyək. Test edəyək. Burada absorpsiyanın təcrübə çıxış göstəriciləri verilmişdir. Bu sahədə məşğul olanlar bilirlər, ona görə izah etməyə ehtiyac yoxdur. Kinetikası. Bərk fazladakı qatılıb və zamandan asıl olaraq bərk fazladakı qatılığın tədricən absorbent doyduqca gəlir və tam doyma gedir. Bu burada desorpsiyanın, yəni absorpsiya olmuş normal aparatların desorpsiyasının kinetik göstəriciləri verilmişdir. C5-C6 üçün biraz testiniz gedək. Burada izomerləşmə reaksiyasının çıxımının temperaturdan asılılığı verilmişdir. Göründüyü kimi 150 dərəcə, 350 dərəcə temperaturda bu izomerləşmə daha yaxşı gedir. Ondan sonra aşağı düşür. Məsələ, bu prosesin həm kinetik modeli, həm də riyazi modeli qurulmuşdur. Burada mən kinetik modeli vermişəm. Burada mexanizm, bax bu mexanizm, izomerləşmə mexanizmi əsasında kinetik model qurulmuşdur. Yəni, reaksiya sürətçiləri, tənqiqləri verilmişdir. Həm parsial tənqiqlə, həm də ki, qatılıqda. Çoxdur, deməli üçün çoxdur. Ancaq ki, işarə edilmək kifayətdir. Bu, demək istəyirəm ki, bax, tam yüksək səviyyəli bu işi, riyazi modeli qurulmuş, optimallaşdırma aparılmış, optimal rejimi hesablanmış və bu prosesi həm layihələndirmək üçün, həm idarə etmək üçün, bax, bu bizim apardığımız tədqiqatlarda istifadə edilir, bunlar həyata keçirilirlər. Çox sağ olun. Peki, teşəkkür edirəm. Profesör Cengiz İbrahimov. Sorusu olan var mı hocam? Sorusu olan. Ben elə başlayıram ki, çok sağ ol verirəm ben. Soru yok. Benim tələbələrim de mənim xasiyyətimi bilir. Onlar həmişə ola deyirəm, ne kadar çok sağ ol verirsen, mənim çok hoş olur. Mənim kollegalarımdan alın, xayiş edirəm. Ağabeyim burada oturup da. Bak, mənim profesörümdür, mənim keçmiş aspirantımdır. Belə aspirantlarım, mənim yetişdirmələrim 15 nəfərdir. Reklam da qaldı. Sağ ol, yoxdur. Çox sağ ol. Peki, sorusundan yox. Teşəkkür edirəm hocam. Sağ ol. Sağ ol.